Salam Valə, sizi və tamaşaçılarımızı qəhrəman Tovuzumuzdan salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi 2020-ci il 12 iyul tarixində Ermənistan Silahlı Qüvvələri növbəti dəfə təxribata əl ataraq dövlət sərhədimizin məhz Tovuz rayonu istiqamətində pozmağa cəhd göstərdi. Lakin bu Ermənistan tərəfinin çirkin niyyəti yenə də öz gözlərində qaldı. Belə ki, şanlı zəfər yazan Azərbaycan ordusu tərəfindən düşmənin layiqli cavabı verilərək yerinə oturuldu. Və mən bir məsələyə diqqət çəkim ki, 4 gün davam edən Tovuz döyüşləri zamanı Ermənistan tərəfi təxribata əl atmaqla yanaşı, məhz dövlət sərhəddində Azərbaycan ordusu ilə döyüşməkdən boyun qaçıraraq, yenə də çirkin xislətinə sadiq qalaraq, Tovuz rayonunun sərhəd boyu yaşayış məntəqələrimizi atəş altında saxlamağa çalışdı və bu müddət ərzində Ermənistan tərəfi minaatanlardan və müxtəlif iri çaplı toplardan və digər artilleriya qurğularından istifadə etməklə təxminən Tovuzun 10-a yaxın yaşayış məntəqələrini atəş altında saxladı və nəticədə aldığımız məlumata görə bu ərazilərdə 74 fərdi ev tamamilə dağıdıldı və Ağdam kənd sakini 1944-cü il təvəllüdlü Əziz Əzizov şəhid edildi. Ümumilikdə bu müddət ərzində Tovuzlar Ermənistan tərəfinin bu cür təxribatlarına heç vaxt uymadılar və həmişə öz evlərində oldular və Ali Baş Komandanı, eləcə də şanlı zəfər yazan ordumuzun arxasında oldular. Və biz hal-hazırda Tovuz döyüşləri zamanı Ermənistanın təcavüzünə məruz qalan Dondar Quşçu kəndindəyik ki, bu kənddə 4 gün müddətində Ermənistan tərəfinin ağır artilleriyalarına məruz qaldı və bu müddət ərzində kənddə hansı hadisələr baş verdi? Bununla bizə canlı bağlantıda Dondar Quşçu kənd icra nümayəndəliyinin müavini Ramiz Sadıqov məlumat verəcək. Xoş gördük sizi. Çox sağ olun. 4 günlük Tovuz döyüşlərində mənfur Ermənistan qoşunları tərəfindən Tovuzun başqa kəndləri kimi Dondar Quşçu kəndi də iri çaplı silahlardan atəşə tutuldu. Bu atəş zamanı kəndimizdə cəmi 34 ev ziyan çəkdi. Bundan ikisi tamamilə dağılmışdı. 31-i isə qismən müəyyən çatışmamazlıqları var idi. Bu iki ev dövlətimiz tərəfindən tamamilə tikildi, vətəndaşların istifadəsinə verilib, hal-hazırda onlar istifadə edir. 31-i isə dövlətimiz tərəfindən cari təmir olundu. Cənab Ali Başkan, Tovuz xalqı Cənab Ali Baş Komandanın həmişə olduğu kimi yanındadır və yanında da olacaq. Tovuz xalqı hal-hazırda öz evlərində, işlərindədir, həyat öz axarı ilə gedir. Təşəkkür edirik, minnətdarıq sizə. Qeyd edək ki, 4 günlük Tovuz döyüşləri zamanı Ermənistan Silahlı Qüvvələrinin qarşı hərbi əməliyyatlar zamanı Azərbaycan Respublikasının ordusunun generalı Polad Həşimov və 12 hərbiçimiz də şəhidlik zirvəsinə ucaldı. Allah şəhidlərimizə rəhmət eləsin. Ancaq Azərbaycan ordusu bu şəhidlərimizin qanını həmişəki kimi yerdə qoymadı və Ermənistan tərəfinə kifayət qədər həm hərbi, həm də canlı qüvvə baxımından itki verərək geri çəkilməyə məcbur edildi. Və 44 günlük vətən müharibəsinin belə deyək təməl sayılan Tovuz döyüşləri Azərbaycanın hərb tarixinə qızıl hərflərlə yazıldı. Tovuzdan bu qədər, Lalə, buyurun, söz yenidən sizdədir.